Like, ikinci tapşırıqa. Səməd Əli, Asif və Rəhim basketbol səpətində top atmaqla yarışırlar. Onların hər biri 10 dəfə topu atdı və nəticədə bəyədir. Səməd 9, Əli 5, Asif 8, Rəhim 6. Bu nəticəyə görə bar qraf qurun. Yarışın qalibinə və nəticə müqayisə aid 3 məlumat yazın. Gəlin burada bar qraf quraq. Necə quracaq? Bura mən S, yəni Səməd yazacağım. Qısa bir şəkildə yazıram. Ə, Əli. Daha sonra A, Asif. R, Rəhim olacaq. Düzdürmü? Bəli, olacaq. Daha sonra buradan sıra bir şəkildə rəqəmləri yazacaq. Bura 0. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, bura qədər olsun. Belə olsun. Necə? Səməd 9-dur. Yəni, Səmədi axara qədər mindirik. Daha sonra Əli 5. Əli 5-dir. 5-ə qədər qoyuruq. Daha sonra A, Asif, R, Rəhim. Asif isə Asif 8-dir. 8-ə qədər uzadırıq və daha sonra Rəhim 6 və bu şəkildə bar qrafımızı qurmuş olduq. 3 məlumat yazın, bunu özünüz də fikirləşib yaza bilərsiniz.